Salam əziz və hörmətli izləyicilərimiz. Bu gün mən bulka hazırlayacağam. Bunun üçün mənə lazım olan ərzaqlar 4 stəkan ələnmiş un. Üzərinə əlavə edirik yarım çay qaşığı duz. Bismillah. Bir dolu çay qaşığı maya. Bir xörək qaşığı şəkər tozu. Dolu xörək qaşığı. Bir yerdə qarışdırırıq yaxşı. Bir stəkan duru yağ. Yüz qram çərəyağı. Bir ədəd yumurtanı. İkinci yumurtanın isə ancaq ağını əlavə edəcəyik. Sarısını saxlayacağıq. Bulkanın üzərinə çəkməyə. Və bir stəkan süd. Başlayaq xəmirimizi yoğurmağa. Südümüz ilıq olmalıdır. Artıq mən xəmirimizi yoğurmuşam. Xəmirimiz hazırdır. Əlimizdə yoğurduğumuz zaman hiss edəcəyik. Sanki adamın əlində xəmir gəlir. Qoyaq dincə xəmirimizin gəlməyini gözləyək. Mən artıq xəmirimizi kündələdim. Acıyıbdır. 2 eyni ölçülü, 1 kiçik ədəd xəmirimiz oldu. Mən hal-hazırda birinin hazırlanmasını göstərəcəm sizin üçün. Açmışam kvadratlı şəklində. İçliyimizi əlavə edəcəm. İçliyi də qeyd edim ki, 500 qram fındığa 400 qram şəkər tozu əlavə edirik. Eyni ilə şəkər bura içliyidir. İçliyimiz. Üzərindən basırıq. Xəmirə yapışsın içlik. Dağ olmasın. Püşdüyümüz zaman. Və bu şəkildə rulet şəklində başlayırıq bükməyə. Çalışmaq lazımdır ki, kip çəkib bükmək ki, içərisində hava qalmasın, boşluq olmasın. Kağızımızı da yağlamışam. Ruletimizi bu şəkildə qoyuruq kağızın üzərinə. Bu qayda ilə və əvvəlcə qayçı ilə bu hissəsini kəsirik. Kənara qoyuruq. Və sonra çalışırıq ağız-ağıza qoymaq. Halqaları bir şəkil alır. 1 cm enlilikdə axıra qədər olmamaq şərti ilə xəmiri kəsirik. Kəsdikdən sonra başlayırıq xəmiri vurmağa. Bir qatını içəri,
birini çölə, birini içəri, birini çölə hissəyə. Bu qaydayla xəmiri buraraq forma veririk. Birinci kəsdiyimiz bu hissəni isə bu qaydada açırıq. Sanki bir qızıl gülə bənziyir. Buna da bunun boşluq qabı hissəyə qoyuruq. Bişdiyimiz işləyən zaman bu hissədəki bu xırda boşluqlarda xəmirlə örtüləcək. Üzərinə yumurtasını çəkib qoyuruq sobamıza. Sobamızı da hal-hazırda 200 dərəcədə qoymuşuq qızıbda. Bu da bizim bulkamız bişib hazırdır. Üzərinə isə mən şəkər çırşanı əlavə etmişəm. Bu da zövqdən asılıdır. İstəsəniz əlavə edə bilərsiniz. Sizdə xəmirimizin ikinci hissəsindən isə başqa formada mən indi bulku hazırlayacağam. Onunsa paylaşımını digər bölümlərimizdə göstərəcəyim. Əgər videonu bəyəndinizsə, klas etməyi, kanalıma abunə olmağı unutmayın. Gələn görüşlərimizə qədər.